Meyxana ustadlarını bir dənə sıralayaq. Bola 50, 3. 10-cu yer. Oydu Rəşad Dağlı da. Bu Dağlı 1. cəngavərdir də. 1-2. 1 1. 1-ə İkiyə qoydum. də ki Məşədi Baba gedər yəqin. Orxan Orxan Döşbatanlı. Döşbatanlı. 6 yaxşıdır. Məncə də ya 6 ya da 5 belə. Ələşbər Ələkbər Yasamal. Yasamal. Bu əjdahadır əslində. Prosta 5. Vüqar Neçəyə qoyaq bunu Hüseyn? 3. 3. Məşədi Baba məncə 2-dir. Yeri 12. Qəşəng söz ustad. Oyda Aydın Xırdalanlı. 4. 4. Məncə 4. Abdullah Abbaslı. Məncə 8, 9. 7, 8 belə bir şey. 8-ə qoyduq bunu da. Sonra Pərviz Bülbülə. 9. 9. Cahan Gest. Bunun adını mən Gest deyirəm. 7. Yeddi. 2-də də Məşədi Baba gələr də yəqin. İkiyə də Məşədi Baba. Yox, Günhan Günhan bu da Əziz. gözəldir. Bu super sıralamadır da qardaş. 2. Bomba kimi.